İblis və onun törəmələrindən əziyyət çəkirəm. Namazı davamlı qıla bilmirəm. Bunun üçün nə edim? Ruqiyyə olmağıma baxmayaraq 2 dəfə də ümrə etmişəm, özümü narahat hiss edirəm. Bu vəziyyət psixoloji olaraq da mənə təsir edir və ailə həyatım da dağılmaq üzrədir. Bu imtahan ərimə ağır gəlir. Mən nə edə bilərəm? Əziz bacım, demək, çox adamlar bundan şikayət edir. Allah Subhanahu Quranda nə deyir? Təbiə hüdayə fələ yadilli və lə yəşqa. Kim mənim doğru yolumla getsə, heç vaxt zəlalətə düşməz və bədbəxt olmaz. Diqqət edin. Allahın yolu ilə. Ayə narda gəlir. وَمَنْ أَعْرَضَ عَنْ ذِكْرِ فَإِنَّ لَهُ مَعِيشَةً ضَنْكَ. Kim mənim zikrimdən üz çevirsə, ona sıxıntılı həyat nəsib edilər. Diqqət edin, zikrimdən üz çevirsə. İndi deyəcəyim nəsiyyətlərə əməl edin. İnşallah Allah sizə şəfa verər. 1. Çoxlu Quran oxuyun, imkan daxilində. Ərəbcə oxuya bilirsinizsə ərəbcə, oxuya bilmirsinizsə öz dilinizdə. Zikirləri vaxtında edin. Çoxlu dua edin, duanın qəbul olunduğu vaxtlarda. Xüsusilə də gecə namazına qalxın və səzdədə Allaha yalvarın ki, Allah sizi bu bəladan qurtarsın. Ruqiyyə olunmaq barədə ümumiyyətlə düşünməyin. O sizin canınızı sıxır. Daim fikirləşirsiniz ki, sizin içinizdə nəsə var. Onu fikirləşməyin. Yəni, Allah istəməyincə heç kəsin içində nəsə ola bilməz. O fikri başınızdan çıxarın. Fikirləşin ki, yanınızda Allahın sizə göndərdiyi, sizi qoruyan mələkləri var. O sizi qoruyacaq. Həmişə bunu fikirləşin. Mömin bacılarla əlaqə saxlayın. Çünki cəmaatda bərəkət var. Nə qədər bir olsanız, o qədər şeytan sizdən uzaq duracaq. Və bir də şəfa niyyəti ilə zəmzəm suyu için.